Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. Haber verdiğimiz kimi Mingəçevir Dövlət Universitetinin tələbəsi Vüsal Hüseynov kirayı yaşadığı evdə dəm qazından zəhərlənərək vəfat edib. Mətbuat az haber verir ki, bugün saat 12 radələrində Mingəçevir şəhəri sahil küçəsində yerləşən mənzilin vanna otağında əslən Qazax rayonunun 2-ci Şıxlı kəndindən olan 2003-cü il təvəllüdlü Vüsal Hüseynovun meyti aşkarlanıb. Məlumata görə Vüsal Hüseynov adı çəkilən Universitetin Mühəndislik Fakültəsinin 1-ci kurs tələbəsi olub. Qeyd edək ki, polis və prokurorluq əməkdaşları ekspert tərəfindən hadisə yerinə eləcə də meyitə baxış keçirilib, zəruri prosessual hərəkətlər yerinə yetirilib. Məzənnələr dəyişdi Azərbaycan Mərkəzi Bankının bugünə olan rəsmi valyuta məzənnələrinə əsasən ABŞ dollarının məzənnəsi dəyişməyərək 1,7 milyon manat olub. Oku24.com xəbər verir ki, avronun məzənnəsi 0,5% azalaraq 1,7934 manat. Rusiya rublunun məzənnəsi isə 0,4% azalaraq 0,0224 manat təşkil edib.